Heydər Əliyev prospekti Bakı Olimpiya stadionunun qarşısında baş verən iki yol qəzasının görüntüləri yayılıb. Təxminən eyni ərazidə baş vermiş hər iki qəza nəticəsində idarəetməni itirən sürücülər barduru aşaraq əks yola keçiblər. İlk görüntüdə Toyota Land Cruiser markalı avtomobil idarəetməni itirərək işıq dirəyinə çırpılır. Ardınca dirəyi aşıraraq yolun əks istiqamətinə çıxır. Sürücünün sükan arxasında yatması ehtimal olunur. İkinci görüntü isə sutkanın qaranlıq vaxtı qeydə alınıb. Bu dəfə də sürücünün sükan arxasında yatması ehtimalı böyükdür. Çünki orta zolaqla hərəkət etdiyi bir vaxtda qəfildən sola burulur. Nəticədə avtomobil barduru keçərək yolun digər tərəfinə düşür. Xatırladaq ki, bir müddət öncə qaydasız MMA döyüşü üzrə dünya və Avropa çempionu olmuş Fərhad Poladov da yolun məhz həmin hissəsində törətdiyi qəza nəticəsində dünyasını dəyişmişdi. Sosial şəbəkələrdə hadisənin baş verdiyi o ərazidə maqnit sahəsinin olduğunu iddia edənlər də var.